O, bu günlərdə adı sərt sanksiyalarla hallanan şirkətin qurucusudur. Çinin və dünyanın ən böyük texnologiya şirkətlərindən biri olan Huawei və onun yaradıcısı Ren Zhengfei. Azercell-in təqdimatında TechFrames rubrikasını izləyirsiniz. Ren Zhengfei 25 oktyabr 1944-cü ildə Çinin Guizhou vilayətində dünyaya gəlir. Hər iki valideyni məktəbdə tədrisçi çalışan Ren uşaqlığının əsas illərini Guizhou-nun dağlıq ərazilərində keçirir. O, ilk və orta təhsilini Guizhou əlayətinin uzaq bir dağlıq şəhərində alır. 1963-cü ildə Hongkong İnşaat Mühəndisliyi və Memarlıq İnstitutuna daxil olur və buranın məzunu olur. Məzun olduqdan sonra 1974-cü ilədək mülki mühəndislik sənayesində çalışır, həmin ildən sonra isə ordunun mühəndislik korpusuna qoşulur və Liao Yang kimyəvi fabrikinin tikintisində çalışır. Sonrakı dövrlərdə Rain texniki mühəndis və son olaraq müdafiə direktorunun müavini vəzifələrində çalışır. O, öz uğurlu fəaliyyətinə görə 1978-ci ildə Milli Elm Konfransına və 1982-ci ildə Çin Komünist Partiyasının 12-ci Milli Kongresinə dəvət edilir. Daha sonra tutduğu vəzifələrdən qane olmayan Rain 1988-ci ildə Huawei şirkətini təsis edir. Huawei ilk dövrlərində Çin və xarici ölkələrdəki şirkətlərə konsaltin xidməti göstərirdi. Bir çox şirkətlərlə əməkdaşlıqdan sonra Ren şirkətin özünə məxsus araşdırma və inkişaf bölməsini yaratmaq qərarına gəldi. 90-cı illərin sonu 2000-ci illərin əvvəllərində Huawei texnologiya sahəsindəki şirkətlərlə sıx əməkdaşlıq edirdi. 2003-cü ildən sonra beynəlxalq əməkdaşlıqlara daha çox diqqət verən şirkət 2009-cu ildə ilk ağıllı telefonu bazara çıxardı. Ucuz qiyməti və qiymətinə görə təqdim etdiyi funksiyaların çoxluğu ilə rəğbət qazanan cihazlar şirkətin əsas gəlir mənbəyinə çevrilir. Smartfon, modem, notebook və s. kimi bir çox texnoloji cihaz istehsalı ilə məşğul olan şirkət 2010-cu illərin ortalarından etibarən Apple və Samsung-la birbaşa rəqabətə daxil oldu. Hal-hazırda dünyada smartfon bazarının 19%-nə sahib olan şirkət satış göstəricilərinə görə dünyada Samsung-dan sonra ikinci pillədə dayanır. Şəbəkə antenaları üzrə dünyanın lider şirkətlərindən olan Huawei-in hal-hazırki vəziyyəti heç də ürək açan deyil. ABŞ sanksiyalarından sonra işi bir xeyli dolaşan şirkətin gələcək atacaq addımları olduqca maraqlıdır. Şirkətin qurucusu Ren Zhengfei hal-hazırda Direktorlar Şurasının üzvüdür və ABŞ şirkətləri tərəfindən tətbiq olunan sərt sanksiyalara baxmayaraq, pozitivliyi və təmkinini qoruyaraq açıqlamalar verir. O, 3 dəfə ailə həyatı qurub və daim qalmaqallı ailə həyatı ilə gündəmdədir. Qızı, şirkətin maliyyə direktoru Meng Wanzhou isə ABŞ hökumətinin tələbi ilə Kanadada həbsdədir. Daha maraqlı həyat hekayələri üçün YouTube kanalımıza abunə olmağı, Instagramda bizi izləməyi və rəy bölməsində fikirlərinizi bölüşməyi unutmayın. Və sizcə, Huawei bu vəziyyətdən xilas ola biləcəkmi? Hey, bir də salam! Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.